Mən sənin nəğmənin əks-sədası, könlünün tükənməz arzularıyam. Qışında bir ılıq payız havası, yayında bir sərin quzey qarıyam. Gecə zülmətində, qaranlığında, qəfildən parlayan qəmərinəm mən. Kədərli çağında, qəmli çağında, dərdini dağıdan xəbərinəm mən. Səadətli keçən illərinəm mən. Mənsiz itirirsən bu səadəti. Günəşə uzanan əllərinəm mən. Məndədir qəlbinin od hərarəti. Mən sənin yaşanmış dəqiqələrin, hələ yaşanacaq ayın ilinəm. Mən sənin məhəbbət adlı əsərin, sevgi xalları ilə ötən dilinəm. Mən sənin təsviri mümkün məyər. Hər şeyi söyləmək çətindir, çətin. Axı necə deyim, dağlar, dərələr, kiçik zərrəsidir əbədiyyətin.